Mayın 30-da Azərbaycan Dövlət Neft və Sənaye Universitetində Süni intellekt dövründə akademik dürüstlüyün qorunması mövzusunda konfrans öz işinə başlayıb. Konfransın açılış nitqi ilə çıxış edən rektor professor Mustafa Babanlı qonaqları salamlayaraq akademik dürüstlük və antiplagiatın müasir dövrdə önəmindən danışıb. Rektor Mustafa Babanlı həmçinin universitetlərdə və elmi müəssəslərdə akademik dürüstlüyün əhəmiyyəti haqqında məlumatlılığı artırmaq və Turnitin proqramının istifadəsini təşviq etmək üçün birgə iş aparılmasının önəminə qeyd edib Innovation Management and Trials İnstrument İdariyyətinin sədri professor Ali Qudvan. Təhsildə Keyfiyyətin Təminatı Agentliyinin İdarə Heyətinin sədri dosent Ülker Səddərova və Azərbaycan Respublikasının prezidenti yanında Ali attestasiya komissiyasının nümayəndəsi Firuze Maylova birgə marketinq fəaliyyətləri, o cümlədən akademik dürüstlüyün təşviq edilməsi və Azərbaycanın təhsil müəssisələrində akademik pozuntuların bütün formalarının aradan qaldırılması istiqamətində görülməsin nəzərdə tutulan işlərdən danışıblar. Sonra Azərbaycan Dövlət Neft və Sənaye Universiteti, Innovation Management and Trys Institute və Turnitin şirkəti arasında üçtərəfli memorandum imzalanıb. Konfransda həmçinin mövzunu əhatə edən müzakirələr və çıxışlar edilib. Müzakirələrdə plaqatla müvafiqilə bağlı tələblər, faktlara əsaslanan mövcud problemlər və bu halların qarşısının alınması yönündə görülə biləcək işlər yer alıb. Sonra iştirakçıları maraqlandıran suallar cavablandırılıb. Zakir Rəhimli, Cingiz Abdullahov, Səs təbə